İtkin düşen əsgərlərin valideynləri Rusiyanın İrəvandakı səfirliyi qarşısında etiraz aksiyası keçirib. Etirazçılar səfir Sergey Kopırkinlə görüşmək, ona məktub çatdırmaq istədiklərini bildirib. Binanın qarşısında Eçmiyedzində yerləşən bölmənin 40 hərbiçisinin yaxınları toplaşıb. Etirazçılar bildiriblər ki, övladları Qarabağdakı müharibə zamanı Zəngilana aparılsa da o vaxtdan onlardan xəbər yoxdur. Bütün səlahiyyətli strukturlara müraciət etdik, lakin heç kim bizə kömək etmir. Heç kim övladlarımızın tapılması ilə məşğul olmur. İndi səfirin bizi dinləməsini istəyirik. Nə vaxta kimi gözləyəcəyik, deyə erməni əsgərlərdən birinin atası bildirib. Onlar sabah hökumət binasına yürüş edəcəklərini də deyiblər. Qeyd edək ki, bu Rusiyanın İrəvandakı səfirliyi qarşısında keçirilən ilk aksiya deyil. Diplomatik nümayəndəlikdən bildirilib ki, bu məsələlərin həlli səfirin səlahiyyətlərinə aid deyil. Digər itkin düşən əsgərlərin yaxınları isə etiraz əlaməti olaraq Armavir, Gümrü, Ercan avtomobil yolunu bağlayıblar. Onlar hökumətdən tələb edir ki, itkin düşən əsgərlər barədə onlara dəqiq məlumat verilsin. Başnazir Nikol Paşinyanı əsgərlərin taleyinə biganə qalmaqda günahlandıran aksiyacılar bu istiqamətdə real addımlar atılana qədər bu tipli etirazları davam etdirəcəklərini bəyan ediblər. Bəxtiyar Fətullayev, Nigar Əhmədova, ATV Xəbər.